Salam, Bakı şəhəri 24 saylı məktəbin fizika müəlliməsi Bahurova Aynürə. Bugünkü mövzumuz molekullardır. Əvvəlki dərslərimizdən öyrəndik ki, cisimlər maddələrdən hazırlanır. Maddələrin tərkibində isə çox kiçik hissəciklər, atomlar vardır. Artıq siz bəzi maddələrin atomları ilə tanışsınız. Məsələn, oksigen atomu, hidrogen atomu, karbon atomu, natrium atomu, xlor atomu. Onu da diqqətinizi çatdırım ki, elmə 110-dan çox atom növü məlumdur. Lakin, maddələrin sayı minlərlədir və hazırda alimlər yeni-yeni maddələr almaqda davam edirlər. Ortaya belə bir sual çıxır. Atomların sayı bu qədər az olduğu halda, maddələrin sayı niyə bu qədər çoxdur? Bu qədər maddələr hansı atomlardan təşkil olunub? Maddələrin müxtəlifliyi nədən asılıdır? Bugünkü dərsimizdə biz məhz bu suallara cavab tapmış olacağıq. Gəlin dərsliyimizdəki araşdırma ilə tanış olaq. Bu araşdırmanı aparmaq üçün bizə bir qutu rəngli plastilin və 5-6 ədəd diş çöpü lazımdır. Gəlin əvvəlcə plastilinlərdən kürəciklər hazırlayaq. Narıncı rəngli kürəciklərdən 4 ədəd nisbətən kiçik ölçülü kürəciklər hazırlayaq. Bunlar hidrogen atomunun modelləri olsun. Göy rəngli kürəciklərdən isə nisbətən böyük ölçülü 6 ədəd kürəcik hazırlayaq. Bunlar isə oksigen atomunun modelləri olsun. İndi isə gəlin bu kürəciklərdən modellər hazırlayaq. Əvvəlcə 2 model hazırlayaq. Göy rəngli kürəciyə 2 diş çöpü, çöpün boş qalan uclarına isə narıncı rəngli kürəciklər batıraq. İkincisi, göy rəngli kürəciyə 2 narıncı rəngli kürəciyi yanlardan sıxaq. Sırf göy kürəciklərdən də 2 model hazırlayaq. Birincisi, diş çöpünün uclarına 2 göy rəngli kürəcik batıraq. İkincisi isə 2 göy rəngli kürəciyi bir-birinə sıxaq. İndi isə gəlin düşünək. Hazırladığımız modellər bir-birindən nə ilə fərqlənir? Göründüyü kimi, birinci hazırladığımız modellər müxtəlif, ikinci hazırladığımız modellər isə eyni atomlardan hazırlanmışdır. Hazırlanan bu modellər bizə yeni əlaqəli sistem olan molekulu təsəvvür etməyə imkan verir. Nədir molekul? Molekul atomların birləşməsindən əmələ gələn əlaqəli sistemdir. Yəni, atomlar birləşib molekulu yaradır. Məsələn, hidrogen, oksigen, karbon atomlarının birləşməsindən biz düz 4 növ maddə molekulu ala bilərik. 2 hidrogen, 1 oksigen atomunun birləşməsindən su molekulu yaranır. H2O. 1 karbon, 2 oksigen atomunun birləşməsindən karbon qazı molekulu yaranır. CO2. 2 oksigen atomunun birləşməsindən oksigen molekulu yaranır. O2. 2 hidrogen atomunun birləşməsindən isə hidrogen molekulu yaranır. H2. Molekullar 4, 5, hətta minlərlə atomlardan ibarət ola bilər. Şəkildə siz minlərlə atomdan təşkil olmuş DNT molekulunun modelini görürsünüz. Əsasən karbon, azot, oksigen atomların birləşməsindən əmələ gələn DNT molekulu canlı orqanizmlərdə genetik informasiya daşıyıcısı funksiyasını icra edir. Molekul sözünü elmə 1647-ci ildə fransız fiziki Pierre Gassendi gətirmişdir. Molekul sözü tərcümədə kiçik kütlə deməkdir. Molekul maddənin kimyəvi xassələrini özündə daşıyan ən kiçik hissəciyidir. Eyni bir maddənin molekulları eyni, müxtəlif maddələrin molekulları isə müxtəlifdir. Suyun ən kiçik hissəciyi su molekuludur. Bütün su molekulları eynidir. Şəkərin ən kiçik hissəciyi şəkər molekuludur. Bütün şəkər molekulları eynidir və şirin dada malikdir, hansı ki bu dad su molekullarında yoxdur. Beləliklə məlum olur ki, cisimlər maddələrdən hazırlanır. Maddələrin tərkibində isə çox kiçik hissəciklər, molekullar var. Məsələn, su maddəsi su molekullarından təşkil olunub. Baxaq, bu su molekuludur, bu isə azot molekuludur, bu isə daha mürəkkəb quruluşa malik olan aseton molekuludur. Beləliklə, əvvəldə qoyduğumuz suallara cavab olaraq belə nəticəyə gəlirik ki, atomların sayı az olsa da, maddələrin sayı ona görə çoxdur ki, atomlar birləşib yeni maddə molekulları yaradır.
Molekullar çox kiçik mikroskopik ölçülərə malikdir. İngiliz fiziki John Rayleigh molekulların ölçülərinin təyini üçün sadə təcrübə üsul təklif etdi. Suyun səthinə damcıladıcı ilə zeytun yağı damcısı salınır. Yağ damcısı nazik təbəqə əmələ gətirərək suyun səthində yayılır. Müəyyən müddətdən sonra yağ ləkəsi artıq yayılmır. Bu halda fərz etmək olar ki, yağ ləkəsinin qalınlığı molekulun diametrinə bərabərdir. Yağ damcısının həcminin 1 mm kub, suyun səthindəki ləkənin sahəsinin 1 milyon mm kvadratı olduğunu bilərək molekulun diametrini D bərabərdir V bölünsün S düsturu ilə hesablayaq. Məlum olur ki, molekulun diametri 1 milyonda 1 mm-dir. Millimetrin milyonda birinə bərabərdir. Molekulların ölçülərinin çox kiçik olduğundan onları adi gözlə görmək mümkün deyildi. Yalnız 20-ci əsrdə ixtira olunan elektron mikroskoplarının köməyi ilə atom və molekulları görmək mümkün oldu. Hansı ki, bu mikroskoplar atom və molekulların ölçülərini 70 min dəfə böyüdürdü. İndi siz ekranda karbon, hidrogen, nikel, kobalt, platin kimi maddələrin atomlarının elektron mikroskopu vasitəsilə çəkilən fotoşəkillərini görürsünüz. İndi də gəlin maddənin aqreqat halları ilə tanış olaq. Maddələr təbiətdə 4 halda mövcuddur. Bunlara maddənin aqreqat halları deyilir. Bərk, maye, qaz, plazma. Kainatdakı bütün cisimlər bu aqreqat halların hər hansı biri şəklindədir. Dağlar, ağaclar, tikililər, maşınlar bərk halda, dənizlər, çaylar, okeanlar maye halında, yer atmosferi, buxar, qaz halında, günəş, ulduzlar, alov, plazma halında olur. Beləliklə, atom və molekullar mövzusunu öyrəndikdən sonra biz belə bir nəticəyə gəlirik. Cisimlər maddələrdən, maddələr molekullardan, molekullar atomlardan, atomlar nüvə və onun ətrafında hərəkət edən elektronlardan, nüvə isə proton və neytronlardan əmələ gələn əlaqəli sistemdir. Dərsimizin sonunda mən sizə maraqlı və həqiqətən olmuş bir hadisə haqqında oxumaq istəyirəm. Bir gün Amerikan qəzetlərinin birində çalışan müxbir, məşhur fizik Richard Feynman'a belə bir sualla müraciət edir. Əgər fəlakət nəticəsində dünyadakı biliklərin hamısının bir anda məhv olacağı tədqirdə siz gələcək nəsillərə hansı qısa fikir çatdırmaq istərdiniz? Alim belə cavab verdi. Sözsüz ki, bu dünyanın atomar quruluşu haqqında fərziyyə olardı. Hər nə varsa daim hərəkət edən və bir-biri ilə qarşılıqlı əlaqədə olan çox kiçik hissəciklərdən ibarətdir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.